Sağaçların quraşdırılması üçün dövlət rüsumu tələb olunurmu? Bu sual əksər abonentləri narahat edir. Buna cavab olaraq Azərqaz, Azərişıq, Habil Azərsu Açıq Səhmdar Cəmiyyətlərindən öyrəndi ki, abonentlərin mənzilinə ilk sayğaçlar dövlət tərəfindən pulsuz olaraq quraşdırılır. Qarza da çəkəndə, işığa da çəkəndə pulsuz qoyublar. Pul almayıblar heç birindən. Bizdən heç tələb eləməyiblər. Sayğacı gəlib dəyişiblər. Pulza tələb olunmayıb. Sağacı quraşdırılanda pul əvvəlcədən ödənilir. Hökumət pulu çek verirlər bizə. Ödənilir. Ödəniş dövlət üçündür. Ödəniş edirik. Mənzillərə sayğacların quraşdırılması 2014-cü ilin 1 oktyabrından Azərqaz tərəfindən həyata keçirilmir. Bu işi 2 ildən artıqdır ki, podratçı şirkətlər görür. İstifadə etdiyi qazın dəyərini sayğac vasitəsilə ödəmək istəyənlər ilk növbədə ərizə ilə aidiyyatı quruma müraciət etməlidir. Abonentlərin ərzəsi əsasında abonentlərin hər birinə fərdi qaydada layihə smeta sənədləri hazırlanır. Layihə smeta sənədləri hazırlandıqdan sonra həmin sənədlər idarəyə, regiona gəlir. Regiondan bizə rəsmi həmin abonentlər üçün sayğacın ayrılmasına məktub gəlir. Və sayğac məktub gəldikdən sonra biz abonentlərə fərdi qaydada sayğacları idarə Azərqaz tərəfindən pulsuz verilir və podrasi təşkilatları tərəfindən də quraşdırıldıqdan sonra yəni abonent kimi biz yeni qeydiyyat alırıq abonentləri. Sayğac quraşdırıldıqdan sonra onun fəaliyyətində hər hansı problem yaranarsa, bu zaman Qaz İstismar İdarəsinin işçiləri tərəfindən xəttdən ayrılaraq növbədən kənar dövlət yoxlamasına göndərilir. Yoxlama zamanı sayğaca hər hansı kənar təsir və ya müdaxilə halı aşkarlanarsa, onun dəyəri abonent tərəfindən ödənilir. Yalnız bundan sonra həmin ünvana yeni sayğac quraşdırılır. Sayğacın qorunmasına, qırılmasına, saz vəziyyətdə qalmasına birbaşa vətəndaşın öz məsuliyyətindədir. Yalnız təbii fəlakət, yəni insanların özündən asılı olmayan səbəblərdən baş verən qırılmalara, sınmalara, yəni heç bir abonent tərəfindən ödəniş edilmir, Azərqaz tərəfindən yeni sayğac verilir və aparıb quraşdırılır həmin ünvana. 2 ilə yaxın da ölkə ərazisində elektrik enerjisi ilə təchizat Azərişıq tərəfindən aparılır və binalardakı köhnə sayğacların yenilənməsini də bu qurum reallaşdırır. Köhnə sayğacın dəyişdirilməsi, eləcə də yeni sayğacın quraşdırılması üçün sənədləşmə işi isə asan xidmət mərkəzləri vasitəsilə həyata keçirilir. Yeni ev tikən müraciət edir asan xidmətdə sənədlərini təqdim edir və sənədləri əsasında onlara öz ünvanlarına ilə sayğac quraşdırılır. Sayğac pulsuzdur. Qeyri əhali sayğacı qrupları üçün isə sayğac quraşdırılması abonentin hesabına olur. Su sayğaclarına gəldikdə isə, əhali abunəçiləri üçün su sayğacları Azərsunun yerlərdəki su kanal idarələri tərəfindən pulsuz, qeyri əhali qrupuna aid olan abonentlər üçün isə onların öz vəsaitləri hesabına quraşdırılır. Sayğaclar sıradan çıxarsa, vətəndaşın təqsiri üzbatından bu baş verərsə, vətəndaşın öz vəsaiti hesabına. Yox, əgər onun təqsiri yoxdursa, onda müəssisə tərəfindən həyata keçirilir. Unutmayın, sayğac vətəndaşın mülkü hesab olunur və onun qorunması da abonentin öhdəliyində olan məsələdir.